1944-cü ilin noyabr ayının 14-ü Gürcüstan Aska dəmir yolu stansiyasında qələbəlik idi. Bura yük vaqonlarından ibarət bir neçə eşalon yaxınlaşırdı. Və elə həmin anlarda Aska bölgəsini demək olar ki, 3 aya yaxın idi mühasirədə saxlayan Sovet əskərləri Askanın 220 kəndinə daxil olurdular. Hər şeydən xəbərsiz Aska türklərinin qapıları bir-bir döyülürdü. Qısa bir müddətdə 220 kəndin əhalisi yük maşınlarına doldurularaq dəmir yol stansiyasına daşındı. Və 90 mindən çox Aska türkü noyabrın 14-dən 15-nə keçən gecə dəmir yol stansiyasında dayanan yük eşalonlarına dolduruldu. Kişilərinin böyük əksəriyyəti həmin vaxt cəbhədə Alman faşistlərinə qarşı vuruşduğundan vaqonlara doldurulan insanların böyük əksəriyyəti uşaqlar, qadınlar və qocalar idi. Bu yük eşalonları 1944-cü ilin 15 noyabr alatoranında uzun bir yolculuğa çıxdılar. Və o yolculuq hələ də davam edir. Axısqa türklərinin faciəsi 44-cü il sürgünündən daha əvvəl vaxtlara təsadüf edir. Min illərlə Axısqada öz dədə-baba torpaqlarında yaşamış Axısqa türklərinin 1829-cu il Ədirnə anlaşmasının nəticəsinə görə Osmanlı İmperatorluğu Çar Rusiyasına hərb təzminatı olaraq Axısqa bölgəsinin bir qismini Adıgön, Axısqa, Aspinza, Axırkələk, Bagdanovka 5 ilçəni, 5 rayonu hərb təzminatı olaraq Çar Rusiyasına və 1918-ci il Zaqafqaziyada sosialist sisteminin parçalanması, məğlubiyyəti zamanı 3 dənə müttəfiq respublika ortaya çıxanda Axısqa türkləri də artıq Çar Rusiyası olmadığına görə öz gücü ilə gəlib Osmanlı İmperatorluğuna yenidən birləşdi. Bu sevinç çox çəkmədi. 3 ildən sonra 1921-ci il Moskva anlaşması əsasında Axısqa türkləri Osmanlı İmperatorluğunun və Sovet Rusiyasının bu dəfə Sovet Rusiyasının anlaşmasına görə yenidən Sovet Rusiyasının tərkibinə verildi. Axısqa türklərinin faciəli həyatının kulminasiya nöqtəsi 1944-cü il 14-17 noyabr sürgününə təsadüf edir. İkinci Dünya Müharibəsinəcən orduya çağrılmayan Askalılardan müharibə başlayan kimi əli silah tutan hər kəsi, təxminən 40 min nəfəri orduya aldılar. Geridə qalan yaşlı, qadın və uşaqlar isə Aska Barjum dəmir yolunun inşasına cəlb edildilər. Əhali xəbəri də olmadan gələcəkdə sürgün ediləcəkləri dəmir yolunu özləri tikməyə başladılar. 1944-cü ildə bizi sürgün etdilər. Soldat yatırı köyə.
soldatları tökdülər. 3 ay iyalı soldat geldi köyə. O soldatlar bizi kaldıranda geldiler ki, iki saat avtomatlarla geldiler ki, iki saate kalkacaksınız. Babam baltası vardı, o baltayı aldı, küçük bıçaklar vardı, bıçakları aldılar elimizden. Çıkarttılar, dil cifle götürdüler hepimizi. Çok çetinlikler çektik. Müharibənin sonlarına yaxın Stalin Türkiyə ilə əlaqə yarada biləcək Türk və Türkiyə meyilli xalqları cəzalandırmaq qərarına gəlir. Stalinin Türkiyə qarşısındakı xofu yüz minlərlə əhalinin öz yurdlarından sürgün edilməsi ilə nəticələnir. Sürgün edilənlərin içərisində asqallar da var idi. 42-ci ildə dünyaya gəlmişim, 44-də sürgün etmişlər. Ondan geldi Özbekistan'a düştü. Özbekistan'da bacım anam rahmete gittiler. Hala bir özüm kaldım. Stalinin özünün imzaladığı Dövlət Müdafiə Komitəsinin 31 iyul 1944-cü il 6279 saylı qərarı ilə asqalların sürgün əmri verilmişdi. İndi qullarım, oğullarım hər biri bir yana getdi, Özbekistan'da, Türkiyə'da. Qərar belə əsaslandırılır. Gürcüstan SSR-i dövlət sərhəddini qorumaq məqsədi ilə lazım olan şərtləri təmin etmək üçün Dövlət Müdafiə Komitəsi aşağıdakı qərarları alır. Gürcüstan SSR-inin sərhəd bölgəsi olan Aska, Adigen, Aspiniza, Ahalkələk və Bağdanovka rayonları ilə Acarstan muxtariyyatından Türk, Kürt və s. olmaqla 86 min nəfərlik əhalinin 40 mini Qazaxıstan SSR-iyə, 30 mini Özbəkistan SSR-iyə, 16 mini də Qırğızstan SSR-iyə köçürülsün. Köçürmə prosesinə 1944-cü ilin noyabrında başlansın. Bizə dedilər ki, sizə buraya vuruş gəlir, sizi qırğın olacaq. Sizi bir haftalığa bir yerə götürəcəyik dedilər. Bir haftalığa dedilər, amma bir hafta yox, getdi. Çox uzaq getdi. Başta Türk ilə Rusiyanın arasında olan sərhəddi Türklərdən təmizləmək olub. 1944-cü il 14-cü noyabrda bir gecənin içində, iki saatin içində bizim milləti heyvan vaqonlarına dolduraraq Orta Asiyaya sürgün ediblər. Sürgün dramı da çox acınarlı olub. Deməli, qış dövrü olub, soyuq dövrü olub. Vaqonlar, taxta vaqonlar, heyvan vaqonları bilirsiniz necə olur. Tavanları qopmuş, polları qopmuş, soyuq. İki saatin içində millət özünə ancaq bir günlük, iki günlük yemək alıblar. Çox insanların tanışdığına görə elə söz söyləyiblər ki, sizi 8 kilometr aralandıracaq, 5-10 günə təzədən qaytaracaq. Yəni, çox şeylər almayın. Əksər insanlar yemək içməklərini torpaqlara gömbülər. Yağlarını, pullarını, qızıllarını, nə varsa var dövlətini qoyub tək bir çamadanla Xonça ilə çıxıblar yola ki, yəni biz 5-10 günə qaytarıq yeri deyə, ümidlə. Ancaq dram elə olmayıb. Gətirdilər, böyük maşınları gətirdilər, o maşınlara 3-4-5 qocalığı birdən bindirdilər. Bindirdi, gətirdilər Aksa'ya, Aksa'dan aşağı gətirdilər, o bindirdilər Qatar'a. Qatar'da mal gezdirən Qatarlar idi. Bir vagona 6-7 aylaydı oldurdular. 6-7 aylaydı, yatacak, böyle tahtamalları koymayacak, o tahtaların üstüne yatıyordu. Altımız, üzerinde alacak bir şeyimiz de yok, tahtanın üstüne yatıyordu. Peci yok, bir şey yok. Sonradan bir peci kurdular. O peci, odun yok yakmaya. İstansiyaya gelende, istansiyadan bir iki tane çeper meperden bir şeyler alıyordular. Nadir, reyka, meyka, kır yer getiriyordu, onu yakıyordu az az az. İclas oldu, iclasa gittiler. İclastan geldiler, dediler ki 3 saate çıkacağız. Dediler ki bunda vuruş olacak. Vallahi bayağı dedim ya, yaldattı ki vuruş olacak. Siz gidin, 3 gün sahada yatın, sonra gelirsiniz.
Eləsi var ki, vedrələrlə yağını gömlədi. Eləsi var, parasını gömlədi, qayıtıb gələcək o. Heç bir şey alamadı, öyləkən gəldik, çıxdıq. Aha, kartopumuz var idi. Poyozun içində deyirdik ki, o kartopudan birsə də bir tənə yesək. Ben özüm, Allah rəhmət etsin sizin geçmişlərdə, benim nənəm ilə. Dedim ki, nənə, ona bax, kartopu yiyir, ben al da ver. Elə ilə gördük, nə edək, valla. Bir şey yadıma geldi, rəhmətlik benim dedem. Sürgün zamanı necə ölü uşaqları anası güya emizdirir gibi laylay diye uşağı 3-4 gün bundan evvel ölüp gizledirmiş. Ona göre ki ölülerin hamısını en yakın stansiyada insana layık olmayan ölçülerle atırmışlar bayra. Rahmetlik anam danışardı ki ananın bir koltuğunda bir uşak rahmete gelir. Öbürü koltuğunda da bir başka körpesi diyor ki ana Pepe, Pepe bizim aksakallarda yemeğe değiller, etmeye değiller. Pepe, Pepe diyor. Diyor ki ana ölürüm, ölürüm, ölürüm. Anası diyor ki yavrum ben de ölürüm. Ana o halda ki evladına bir gram Pepe verecek bir halda değil. Ve acından bu faciyeleri yaşamış bir milletik. Allah hiç kimseye bu faciyeleri yaşatmaz. Bu olan bir hadisedir. Bir ay yol gezdirdiler. Ural'a gelende, Ural dağlarında kar kalın oldu, katar çekemedi. Çekemedikten sonra aşağıdan bir vagonu getirdiler, ona ülediler, onunla çekip götürdüler. Götürdüler, sürdüler, ahır götüre Taşkent vilayetine gittik. Taşkent vilayetinde de Çığırık diyen bir istansiye vardı, oraya götürüp töktüler bizi. Biz diye kaçan idik. Kardeşim var idi, anam babam var idi. Bacım var idi balam. Onlar öldüler. Öyle oldu. Baba ben de yetimdik, ne büyüdüm. Anam babam öldü, kardeşim öldü. NKVD adıyla daha çox tanınan Esseri Xalq Daxil İşlər Komissarlığının rəsmi məlumatına görə, sürgün edilən 92 min nəfərdən yarısı, 45 min nəfəri 16 yaşına qədər olan uşaqlar, 27 min nəfəri isə qadınlar olub. Qardaşımın 9 yaşı var idi, bacımın 4-5 yaşı var idi. Qardaşım 9 yaşında idi, ben 11 yaşında idi kendim, ondan qalxıb gələndə. Sabah xeyirdən gəldi ki, sadlatlar avtomatla evləri peçetlədilər, yazdılar. Heç bir şey alamadıq. Bir yorğan döşəyi alıb, quraşdıran aldı, quraşdıran mal, mülk eləkənə qaldı. Bizi çıxartdılar, bir gündən sonra çıxartdılar, bir böyük tarlaya sayaya götürdülər, yığdılar iki gün. 7 ailə bir maşına yüklədilər. Götürdüler bu yaz olan yere. Bir ay bir yol gezdik. Yemek yok, içmek yok, su yok. Acından çok öldü. Pencereden attılar mı? Karanlık gecede geliyor. Birbirinin üstünde yatıyordu uşaklar valla. Cemaat. Sığmıyordu da. Şeyh düşüyordu. Bu patologdan üstümüze akıyordu. Siz bilirsiniz, en acınanlarsı odur ki, biz yolda gelirken demeli 86 bin neferden 17 bin nefer insanımız yolda halak olur. Koca, cavan, gelin, uşak ve bunları hiçbirinin torpağa gömmeyipler. Hamsının karnı altına veyahut kefenleyip atıplar vagondan dışarı.
Və bu faciə o vaxt baş verirdi ki, 40 min Asqa türkü cəbhədə vətən hesab etdikləri Sovetlər ölkəsini qorumaq üçün canlarını, qanlarını əsirgəmirdilər. Müharibəyə yollanan 40 min Asqa türkünün yarıdan çoxu, 26 min nəfəri həmin müharibədən geri dönmədi. Onlardan 8 nəfəri isə Sovet İttifaqı qəhrəmanı oldu və bu qəhrəmanların geridə dövlətə əmanət qoyub getdikləri ailələri, uşaqları çox acınacaqlı və qeyri-insani şərtlər daxilində sürgünə göndərildi. Saat 6-ya işləmişdi təxminni. Qurğula çıxdı qapıda. Xaşır məsizdən itlər yığırmaq, şey etmaq, heyvan səsi, nə bilim nə. Sonra anamın adı Xeyriyə idi. Xeyriyə var, iclas var, gəl iclasa. Anam qalxdı, getdi. Getdi, dedik, görəsən bu qədər xeyr ola bu, nə iclasdır. Getdi, ağlaya-ağlaya gəldi. Dedim ki, ana, niyə ağlayırsın? Dedi ki, oğul, bizi sürüyirlər. Dedim, niyə mi? Bu qədər milləti nədir sürəcək? Aqlım kəsirdi də. Dedi ki, oğul, hükümətə nə var ki? Hə. Da, dedim ki, niyə andadır Özbekistan, Qazaxıstan? Dedi ki, gün çıxan tərəfdə. Sonra biraz yenə şey etdi, dedi, anam dedi ki, yuxlamayın, biraz un alaq, kartop alaq. Sonra anama soruşdum ki, bizə izin veriyirlər mi götürməyə? Bunlar dedi ki, deyirsin, deyir ki, hə, bir yarım tonacan izin verir. Sən nə tər götürəcəksən, sən qanı yaxlı, gücün çatacaq mı? Biz də çocuq, 7 yaşda, ben dedim, 8-9 yaşda da öbür kardeşim idi. İşte o bir de öpeceydi akıllına. He, neyse dedi ki, görək da Allah yardım eder dedi. Onun önünde biz şey un aldık biraz, yarım meşok. İki, bir yarım meşok da kartopu aldık, kartopu teze çıkartmıştık. Sonra mallar var dedi, malları bıraktım ben. Birini lakanaya bıraktım, keleme. Birini kartopuya, birini almaya. Sözüm bana bir sefer uzun kulak vardı, onu açıp bıraktım. Tamam, dedim geç sen azalsın daha. İşte şimdi gideceğiz mamlakçılara, şey diyorlar, o cemaati yerine. Yoktur, adam yok. Adam yok, biz de bacarmıyoruz. Sonra o kadar, sonra emmi oğlu geldi. Emmi oğlu benden biraz büyük idi. O koştu arabaları, arabayı, çırçırama arabayı. Onları yükledi, soldatlar da yardım etti bize. Soldatlar da diyorsun Müslüman idiler, Özbeklerdir diyorsun. Ancak sabahına yürüdüm ben kalkanda, biri bir taraftan avtomatirmen, biri bir taraftan turu yerdiler. İşte ileyken sonra yok, emmi oğlu bizi götürdü. Götürdü, yerleştirdi. Bir iki gün mü kaldık orada? Gece soğuk idi. Araba şeysi, meysi yandırıyordum bir şeyler. Sonra ben de ağlıyordum ki bibim kaldı. İki günden sonra Suza Bekirler geldi. Suza Bekirler zor, yer yok idi Suza Bekirler. Amerika doldurmuş bir. Bizi bindirdiler vagona, 31 kilometreydi diyorlar, eşit tokuma. Oraya götürdü, vagona çattılar. Vagonu da derip taşı gidi vagonlar. Fronttan çıkardı, ne olacak? Sonra yok, derip taşı eski meski vardı, yırttık, şey ettik, derip taşı kurulatıp gece sağlık oluyordu. Haşı örmesinden ayak yolu da ortadan geldiler. Ne diyemeyiz?
Sürgün zamanı 17 min nəfərə yaxın insan yol boyu üzləşdikləri soyuq, aclıq, susluq səbəbindən həlak oldu. Amma bu da son deyildi. Çünki bir ay davam edən işgəncəli yolçuluq və onun ardınca sürgün edildikləri məkanlardakı işgəncəli durum, aclıq, soyuq, xəstəliklər səbəbindən sürgündə keçən ilk 6 ay ərzində isə 37 min nəfərdən çox Asqa türkü həlak oldu. Həlak olanların 17 min nəfərinin isə hələ 16 yaşı belə tamam olmamışdı. 9 yaşım var idi mənim. 3 cərgəyə düzdülər. Amerikanski Sudabekir maşınlar gəldi, 3 cərgənin yarısını aldı, götürdü tavarını vagonlara bastı Axıqada. Axalçıqı deyirlər bu dağa, Axıqada. Biz qaldıq, biz səhərsi günü, həmən vaxtda, həmən maşınlar gəldi, bizi götürdülər. Biz düşdük Özbekistana, onlar düşdü Qazaxıstana. Belə sürgün elədilər. Öz də deyib, bir ay yol getdi, tavarını poizdə. Babam söyləyirdi ki, yolda deyir, ölü yerdilər. Bizim kendik, ölü yerdi deyir. Hə, sonra deyir, en yerdik, qarı üstünü örtüyürdük, çıxıb gediyirdik. Aburamda tikiş vardır, çorbayı veriyirdilər. Nə tər olur olsun, çorba veriyirdilər də yıxıldım, çorbanın içinə düşdüm ben. İşte çıxartdılar, nə aclıq, susuzluq, işte elə, gəldilər Özbekistan'a tavarını boyaz ilə, Özbekistan'a düşdük. Özbekistan'da da nə etmək veriyirdilər, gediyirdik, çocuklar gediyirdik toya, hala bir tane külçə verdi yadıq, bir şey demezdik. Mənim atam bayra çıxarırdı, ulaşıra bilmirdi. Vagonun iki arası var, boşulan yer. Oraya biniyor, bir istansa binen 100 kilometre olar. Ne olar o sağlıkta, karda geldik, sağlık vurdu. 3 yıl yaşadı Özbekistan'da. Rahmete gitti, sağlık vurmuştu. Sonra hemen o rahmete geçen kardeşim kalmıştı. Vagondan kalmıştı. Bir defa o kaldı, bir defa anam kaldı suya göre. Anam kaldı, nenem rahmetli özünü vagondan atırdı ki xeyriye gelmem geçti, bu çocukları ne edeyim ben? Sonra yok, kasaboylar vardı arkada. Onlar el atmıştı, çıkartmıştı. Öbür istansiyada geldi sonra. Geldi, diyelim su getirdim mi ama ne ama diyirdi lor dilinde diyirdi ki oğul töküldü bütün ne bu kadar yırgalı yerdi diye vagon yuttum yine birer yuttum işte işte böyle hem soyuk idi hem susuzluk idi hem ancak kasabaylar vardı iki nefer gelirler Rusça diyirdiler ki adım Meşok, Dva Vedra, ne bileyim ne, sayırdım ben onları maskaraya alıyordum, sonra uşağı edim ben. Sonra o şeylerden, Vedralarından bayok getirirdik Meşok ile. Kalmasak akşam sabah kuru bayok verirdiler, gün orta yemek verirdiler. İli oluyordu, balığın suyu, ne bileyim ne, bile. Ya, bitler daradılar, bit daradı, ihtiyarları hemen şu oluyordu. Ölmezden diyirdi, babam söylüyordu, ölmezden götürüp bastırıyorduk, sağ sağ, karın içinde. Ha, o davarını poyezden ne gider, kış gününde. Ha, zır zır ama kaç gününde ne verirdi, ne verirdiler her şey. Sonra bizi götürüp şeye tökmek isteyermişler. Şey, denize. Ölenler oldu. Müreyze hala var idi. Onun bir oğlu öldü. Onu soldat geldi dedi, var mı öyle dedik var. Aldı götürdü. Rahmetli kaynatan var idi, alı kişi. Bu da dalınca getdi bunların.
Baktı ki götürdü çolluğa attılar uşağı. Uşağın ölüsünü çolluğa attılar. Ondan sonra bir tane Həmid dede öldü. Həmid dede Muradovlardandı. Onu cecimə sardık biz. Üç döşeğin arkasında gizlettik. Daha gelende deyirdi ölü yoktu. Halbuki var. Ölü yoktu demirdik. Axırıncı stansiya Özbekistan'da Samarqan oblusunun Xatırçı rayonunda Zirabulaq stansiyasında düşəndə götürüb basırdılar o Həmid dediyi. Rəhməti atam sağdı mənim o vaxtı. Atam dəcə gedib su içməyə su yox. Gedib poezin qazanından su çıxardıb gətirirdi vidriylə. Camaata ki, sudan yanır camaat. Cavanlarımız hamısı əskərlikdə idi. Qadın, uşaq, muşaq, qoca, muca da hamısını bir silkə elədi, sürdü, çıxartdı. Atam danışırdı ki, mən sürgün olanda 10 yaşım vardı. 10 yaşında iki bacısı ondan balaca bacılar olub, nə əziyyətlərlə çıxdıq deyir oradan, neynədi onu balaca uşaq olsam da deyir, xatirəmdə vardı deyir. 10 yaşında deyir, mənim atam bir vagona kimi gətirdi, ondan o yanısı yoxdur. Nənəm başa salırdı ki, cavan gəlin olub, təzə köçən gəlin. O bizim vagonda olub deyir, bir neçə ailə bir vagona yerləşdiriblərdi. O xəstə oldu, onu biz necə paltarlarımızdan sarıb isti saxlamışıq. Yenə də ona baxmayaraq həlak oldu bir neçə gündən sonra. Vagonu saxlayanda əskərlərin zülüm verə-verə insanlara qoymurdular ki, çıxıb, məsəl üçün, həlak olanlarımızı bastırsınlar. Həmin gəlini də onlar sarıb, çıxartıblar ki, bastırsınlar. Bunları vurub, tüfənglərlə, avtomatlarla vurub, özlərini çıxartıb, həmin gəlini qarın içinə atıblar dərəyə. Meşələrə atırdılar, deyir, dərələrə atırdılar, qarın üstünə qar götürdülər, deyir. Vagonlar tərpənir, yol getirdi o, deyir. Nənəm deyirdi ki, bir ölüyü deyir, bir hafta gizləyə bildik, deyir. Bir haftadan sonra deyir, gəldi, aradılar, buldular, deyir, tuttu qolundan, biri əlindən, biri qolundan turladılar vagondan, gedə-gedə, vagon gedə-gedə. Açdılar vagonu, turladılar, deyir, qarın içinə. Bu nerdəyəsə, bu Urala yaxın yerdə. Yolda elə oldu ki, deyir, vagon getmədi, poyaz çəkə bilmədi vagonu. O qalınlıqda qar yağıb. Ortasiyaya düşərkən orada aydın da 10 il ərzində komendant nəzarəti qoydular və mənim atamın ailəsi ən yaxın qohumları ilə bərabər heç bir əlaqə qura bilmirdi. Komendant nəzarəti 1956-cı ildə götürüldükdən sonra atam öz yaxın qohum əqrəbası ilə, əmiləri ilə, bacıları ilə, bibləri ilə əlaqə yarada bilmişdik. Lakin o 12 il ərzində hər zaman atamın da, babamın da və onun əmiləri və əmi olanların hamısının ürəyində doğma vətən var idi. Qırx min Axsqa türki Qazaxıstana yerləşib, 30 min Axsqa türki Özbekistana yerləşib, 15 min Axsqa türki Qırğızistana yerləşib. O sürgün dövrdə. Anam hələ də yaşayır, anam deyir, atası 44-cü il o 2-ci dünya müharibəsində müharibəyə gedəndə, o müharibəyə gedəndən sonra anam doğulub. Anam hələ də deyir, mən atamı heç görməmişəm, deyir. İndi dünyanın 9 ölkəsində böyük icmalar şəklində yaşayan Axsqa türklərinin yenə də bir arzusu, bir istəyi, bir ümidi var – vətənə dönmək. Kim deyir ki, getmək istəmir vətənə? Kim deyir? Hə, gəlib bunda nerdə olsa, nereyə getsək də vətənsizlər deyirlər. Hə, vətənsizlər. O sözü qəbul etmək kolay mıdır? Kolay deyil o sözü qəbul etmək. İndi də geçsəm, deyərəm, bax, bura mənim evimin yeridir. Mənim gözüm qabağında adamısı, bilirəm, deyir, 9 yaşım var idi o vaxt. Hamısını tanıyırım. İki dəfə vətənə gedib gəldim, geçən ili. Bizim köylərdə ev yox,
Taşını bile tapamazsın yoktu. Hiçbir şey yoktu. O toprak. Eyvallah. Bakıyorum. Bu yazı de gül, elim terazi de gül. Böyle olduğumuza, takıldığımıza hiç gönlüm terazi de gül ama neye takmalı? Kısmet. Şimdi bizim iyi torpaklarda Ermeniler meskuleşim. 224 kendinin 83 kendi halihazırda tam boştur. Hiç kim yaşamır. Ancak diğer kentlerde orada yaşayan Ermeniler için benim senim eyleyebilir. Biz hiç ne istemedik. Sadece istedik bizim torpağımızı ver. Biz özümüzü idare edip özümüz yaşarız. Bizim millet çok iradalı millettir. Milletini sevendir. Adet edenizi sevendir. Yani sadık bir millettir. Ben onunla fakir ederim ki biz de dünyada varız. Vatan, atalar sözü var. Vatan başka vatandır. İleydi ki yağmur yağıyordu, bir de açılıyordu. Ay hayvanlar bile kokuyu alıyordu. O otun kokusunu. Benim rahmetli dedem, bizim Aksa Türklerinde dede atanın atasına değil de dedem bir günü bizim Aksa Türklerinin vatan meselesi hakkında söz gedende dedi ki oğlum biz beş kardeşiydik. Hamımız evlendik, ev eşik sahibi olandan sonra babaları iki kardeşe bir çüt öküz verir. O zaman da traktör yok. Bu diye sizin diye ben taraftan size diye vereceğim emanet. Rahmetlik vezir dedem diyor ki iki öküzden bir denesi seher durduk yok evde. 3 yıl öküz yok. Artık öküzün geri kaydacağına biz ümit etmedik. 3 yıldan sonra bir günü seher tezden duranda bildim ki darvazanın arkasında hissedim ki nese var. Süp attı. Süp şahı. Yakınlaştım baksam ki gözleri yaşlı bizim evden giden 3 yıl evde olmayan öküz. Ve bize dedi ki oğlum bir öküz instinkt halinde 3 yıldan sonra gelip evini tapıpsa biz Aksalı Türkleri şuurlu surette vatana kayıtmak bizim şeref namus borcumuzdur da bütün hayatınızı Aksa'ya kayıtmak için serf edeyin, çabalayın. O rahmetlik dedemin sözü hiçbir zaman kulağından eksik olmur ve inşallah o günler gelecektir. Türkiye'nin istiklal şairi Mehmet Akif Ersoy'un sözüne diyecek olsak, doğacaktır sana vaat ettiği günler hakkın, kim bilir belki yarın, belki yarından da yakın. İnşallah en kısa zamanda vatanımıza dönmek niyetiyle hamınızı Allah'a emanet ediyorum. Kalın sağlıcakla. ...2007-ci ildə Gürcüstan Avropa Şurasına üzv seçilərkən, 1944-cü ildə Stalinin əmri ilə öz vətənlərindən sürgün edilən Aska türklərinin geri qayıtması ilə bağlı öhdəlik götürmüşdü. Bu öhdəliyə əsasən 2012-ci ilə kimi Gürcüstan hökuməti Aska türklərinin doğma yerlərinə qayıtmasını təmin etməli idi. Bu istiqamətdə görülən işlər əsasında bir neçə ailənin köçürülməsinə baxmayaraq, yarım milyona yaxın Aska türkü hələ də vətənə dönmək üçün repatriant statusunu alacağı günü gözləyir. Aman aman dumanlı dağlar.
derdin var aman aman, derdin var aman aman, dumanlı dağlar. El alemin vatanı var, yurdu var, yurdu var. Benim yurtsuz kalışıma neyleyim aman aman, neyleyim aman aman, dumanlı dağlar. Həmin qatar isə hələ də yol gedir. Bütöv bir xalqı sürgünə daşıyan qatar.